Üçbucağın hündürlüyü oturacağından 4 sm kiçikdir. Üçbucağın sahəsi 30 kvadrat sm-dir. Üçbucağın hündürlüyünü və oturacağını tapın. Sahəni tapmaq üçün bu düsturdan istifadə edin. S = 1/2 * a * h. İndi isə biraz bu barədə düşünək. Gəlin burada bir üçbucaq çəkək. Bu bizim üçbucağımızdır. Gəlin aşağıdakı tərəfə Yəni oturacaq adayək. Buradakı isə hündürlükdür. Sahə oturacaqla hündürlüyün hasilinin yarısına bərabərdir. İlk cümlədə üçbucağın hündürlüyünün onun oturacağından 4 santimetr kiçik olduğu verilib. Onda hündürlük oturacağın uzunluğu çıx 4-ə bərabərdir. İlk cümlə bizə bunu deyirdi. Üçbucağın sahəsi 30 kvadrat santimetrdir. Yəni oturacaqla hündürlüyün hasilinin yarısı 30 kvadrat santimetrə bərabərdir. Ya da 30 kvadrat santimetr bərabərdir 1/2 vur oturacaq vur hündürlük deyə bilərik. Bilirik ki, hündürlük oturacağın uzunluğundan 4 santimetr kiçikdir. Gəlin bu ifadəni yerinə qoyaq. Oturacaqdan 4 santimetr kiçik. Görək bu ifadədən nə alınır. Sarı rənglə davam edək. İfadəni bir az sadələşdirək. Gəlin bu şəkildə yazaq a böl 2 vur açıq 4 1/2 ilə a-nın hasilini tapdım. İndi isə a/2-ni paylayaq. Deməli 30 = a^2/2. Yəni a/2 vur a. Bur, a böl, vur a/2 vur -4. Yəni -2a. Kəsrdən azad olmaq üçün tənliyin hər iki tərəfini 2-yə vuraq. Gəlin bu tərəfi 2-yə vuraq. Bu tərəfi də həmçinin 2-yə vuraq. Sol tərəfdə 60 alınır. Sağ tərəfdə isə 2 vur a kvadratı böl 2, yəni a kvadratı alırıq. Mənfi -k vur 2 bərabərdir -4-ə. İndi isə burada kvadratik ifadəmiz var. Belə ifadəni həll etməyin ən yaxşı üsulu bütün hədləri eyni tərəfə yığıb tənliyi sıfıra bərabər etməkdir. Gəlin hər iki tərəfdən 60 çıxaq. Onda 0 bərabərdir a kvadratı - 4 - 60 alırıq. İndi isə bu tənliyi vuruqlara ayırmalıyıq. Əgər hasil 0-a bərabərdirsə, onda vuruqlardan biri və ya hər ikisi 0-a bərabər olmalıdır. Deməli, a kvadratı - 4a - 60 ifadəsini vuruqlara ayırmalıyıq. Vuruqlara ayırmaq üçün isə cəmi -4-ə, hasil isə -60-a bərabər olan 2 ədəd tapmalıyıq. Hasil mənfidirsə, On da vuruqlar əks işarəli olmalıdır. Həmçinin onların modullarının fərqi 4-ə bərabər olmalıdır. Biri digərindən 4 vahid kiçik olmalıdır. Gəlin 60-ın vuruqlarına baxaq. 1 və 60 bir-birindən çox uzaqdırlar. Hətta bunlardan birini mənfi etsək belə, cəm olaraq ya -59 alırıq ya da -59. 2 və 30 hələ də uzaqdırlar. 3 və 20 də həmçinin Onlardan birini mənfi etsək, ya mənfi -17 alarıq, ya da +17. 4 və 15 də çox uzaqdırlar. Əgər birini mənfi etsək, cəmi ya -11, ya da +11 alınar. Sonra 5 və 12 var. Bunlar da bir-birindən çox uzaqdırlar. Yenə birini mənfi etsək, cəmi ya müsbət 7 alarıq, ya da -7. Sonra isə 6 və 10 var. Bu maraqlı görünür. Aralarındakı məsafə 4 vahiddir. Onlardan böyük olanı mənfi etməliyik ki, cəm də mənfi alınsın. Əgər 6 və -10-u götürsək, onların cəmi -4. Hasili isə -60 olar. Bu uyğun gəldi. Onda bu ifadə bərabərdir a(6*a+10). Budur. İfadəni vuruqlarına ayırdıq. Burada diqqətli olmalıyıq. Bunu nəzərinizə çatdırmaq istəyirəm ki, buradakı a tənlikdə istifadə etdiyimiz adam fərqlidir. Buradakı a və b cəmi ikinci həddə bərabər olan 2 ədəddir. Bu fərqlidir. x/y = -4-ə. x * y, y = -60-a da deyə bilərdim. Gəlin bunu başqa üsulla yazım. Onda qarışıqlıq olmaz. x/y = -4 yazaq. Sonra isə x * y = -60 yazaq. Onda a/6 * a/y alırıq. Burada x 6-dır. y isə -10-dur. Hasil də 0-a bərabərdir. Gəlin tənliyi həll edək. Sonra başqa üsulda göstərərik. Bunu qruplaşdırma ilə də həll edə bilərik. Amma burada vuruqlardan biri 0-a bərabər olmalıdır. Ya a+6=0, ya da a-10=0 olmalıdır. Əgər tənliyin hər iki tərəfindən 6 çıxsaq, a = -6 alarıq. Burada isə tənliyin hər iki tərəfinə 10 əlavə etsək, a = 10 alarıq. Bunlar tənliyin kökləridir. Onları tənlikdə yerinə qoyub doğruluğunu yoxlaya bilərik. Bu tənliyi başqa üsulla da həll etsək, eyni cavabı alarıq. -4-ü parçalayaraq 2 həddin cəmi və ya fərqi şəklində göstərərək yaza bilərik. Onda 0 = a kvadratı a^2 6a - 10a - 60. Sonra qruplaşdıraraq vuruqlara ayıraq. İlk 2 həddi qruplaşdıraq. Sonra isə son 2 həddi. Ortada isə toplama işarəsi qoyuruq. Əvvəlcə a-nı mötərizə xaricinə çıxaraq, onda a * a^6 alırıq. -10-nu mötərizə xaricinə çıxarsaq, -10 * a^6 alarıq. Sonda da bərabərdir 0 yazırıq. Buradan isə a/6-nı mötərizə xaricinə çıxaraq a/6-nı mötərsə xaricinə çıxarsaq 0 = a - 10 * a/6 alarıq. Sadəcə bunu mötərizə xaricinə çıxardıq. Qəridə isə a - 10 qalır. Burada bir addımda etdiyimiz ifadə ilə eyni tənliyi aldıq. İstənilən üsulu seçə bilərsiniz. Hansı üsulla etsək, cavab ya -6 olar, ya da 10. Burada diqqətli olmalıyıq. Bu məsələdə xüsusi bir məqam var. Biz sadəcə a = -6-dır ya da 10-dur deyə bilmərik. Düşünməliyik ki, a-nın aldığı qiymətin mənfi və ya müsbət olması önəm daşıyırmı? Üçbucağın tərəflərinin uzunluğu barədə danışırıq. Buna görə də mənfi bir cavab ala bilmərik. Yəni üçbucağın oturacağının uzunluğu na faoltiyə bərabər ola bilməz. Bunu ləğv edə bilərik. Deməli, əslində tənliyin sadəcə bir kökü var. Az qalsın səhv edirdik. Bu səhfin udaq oturacağın yeganə mümkün qiymətidir. Biz isə həm oturacağı, həm də hündürlüyü tapmalıyıq. Eyni ilə burada da deyirik ki, oturacaq 10 santimetrdir. Hündürlük ondan 4 santimetr kiçikdir. Yəni açıq 4. Onda hündürlük 6 santimetr olar. İndi yoxlaya bilərik. Sahə bərabərdir 6 * 10 * 1/2-ə. Yəni 30 kvadrat santimetrə.